Salam YouTube, Grafon Online'da. İlk olarak hanımları 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə ürəkdən təbrik edirəm. Bugün sizə Redmi Note 10 təqdimatından danışmaq istəyirəm. Bir də ki, bir sürprizim olacaq. Sürprizə hazırsınızsa, mən başladım. Xiaomi'ni və ucuz amma bomba içlikli smartfonları sevənlərin vaxtı gəlib çatdı. Söhbət Xiaomi'nin Redmi'sindən gedir. Martın 4-də Redmi ilin smartfonu silsiləsindən olan, bunu deməyə heç çəkinmirəm, xalq smartfonu olan Redmi Note silsiləli smartfonların təqdimatını keçirtdi. Xalq smartfonu deyəndə mən Xiaomi'nin hansı dövlət mükafatı almasından danışmıram. Baxın, əvvəllər Redmi'lərin yayda satılan dondurma kimi satılmasını siz özünüz də bilirsiniz. İnanıram ki, Redmi Note 10-da belə smartfonlar kimi bizdə populyarlıq qazanacaq. İndi isə təqdimata keçək. İlk olaraq sürprizi deyim. Grafon bilirsiniz ki, hər zaman uduş kampaniyaları keçirir. Hələ 2020-ci ilin yayında bizdə Redmi Note 9 Pro uduş kampaniyası keçirilib və uduş haqqında kanalımızda videolar var. İndi isə sürprizin ilk mərhələsi. Redmi Note 10 Pro smartfonu təqdim olunsa da, bizim Redmi Note 9 Pro uduşumuz hələ 3 ay davam edəcək. Yəni ki, iyun ayına kimi bu uduşun şərtləri tamamlansa, dediyim kimi sizdən biriniz Redmi Note 9 Pro, biriniz isə AirDots qulaqlıqları qazanacaq. Sürprizin ikinci hissəsi isə videonun sonunda. İndi isə videonu like et və kanala abunə ol. Mən isə davam edirəm. Təqdimatın qaymağı Redmi Note 10 Pro smartfonu oldu. Zənnimcə bu belə də olmalıdır. Bu smartfonlar Redmi'nin gözü sayılır axı. Onu da deyim ki, Pro Max modeli deyilən bir smartfon olmayacaq. Xarici görünüşü keçən il təqdim olunmuş Mi 10T smartfonlarını xatırladır. Bu model 2021-ci il Xiaomi modelləri üçün əsas dizayn formasına çevrilib. Kamera blokları sol yuxarı küncdə yerləşdirilib. Belə smartfonlarının qiymətinin 300 dollardan aşağı olmasını düşünə bilərsiniz. Bəli, 300 dollardan aşağı. Kamera bloklarına fikir verdiniz, buna təpəgöz smartfonda deyə bilərsiniz. Amma bu təpəgöz 108 megapiksellik fotomatrisalı obyektivlə təchiz edilib. Yadınızdadırsa Xiaomi, əvvəllər 108 megapiksellik matrisanı ancaq flagman smartfonlarına tətbiq edirdi. İndi isə orta büdcəli smartfonlara da Xiaomi 108 megapiksellik kameraları tətbiq etməyə başlayıb. İlimiz çox qaynar başlayıbdı. Əgər mən deyənə razısınızsa, komentlərdə bunu yaza bilərsiniz. Davam edək. Pro versiyada arxa qapaq şüşədəndir. Bu smartfonlar 3 rəngdə təqdim olundu. Tünd boz, ağ və narıncı. Vanqalıq edib, məhz narıncı rəngin 2021-də populyar qazanacağını deyə bilərəm. Smartfonun ön hissəsini Gorilla Glass 5-ci nəsil qoruyur. Frontal kameralar əvvəlki versiyalarda olduğu kimi ekranın yuxarı hissəsinin mərkəzində dəlik formasında yerləşdirilib. Bir nüansa diqqət yetirin. 120 Hz-lik Super AMOLED display ilk dəfə olaraq orta büdcəli smartfonlara gətirildi. Bu isə ekran işlərinin çox yumşaq olması və Always On Display funksiyasının olması deməkdir. Əsas odur ki, Xiaomi Redmi 10X 5G smartfonlarında olduğu kimi bu funksiyanı proqram təminatı ilə kəsməsin. Bu smartfonda Digital Dimming funksiyasının olması sizin gözlərinizin yorulmasının qarşısını alacaq. Bunu biz teoriya əsasən deyə bilərik, amma praktiki necə olacaqsa, telefon əlimə keçəndən sonra bunu deyə biləcəm. Məni maraqlandıran suallardan ən əsası isə, görəsən Snapdragon 752 bu funksiyaların öhdəsindən gələ biləcəkmi? Bunlardan başqa bu smartfonlarda nəhayət ki, stereo səslənmə tətbiq olundu. Urra! Redmi bunu da etdi. Bu smartfonlarda standart vibromotordan istifadə olunur. Bunlardan başqa, işıqlanma sensorundan çox danışıldı. Bu sensorlar kamera blokunda yerləşdirilib. Əvvəllər bu sensorlar Mi 10 və Poco F2 Pro flagmanlarında istifadə olunurdu. Bu sensorun əsas funksiyası ekranın adaptiv parlaqlığının tez işləməsidir. Zənnimcə hər kəsi akkumulyatorun həcmi maraqlandırır. Amma burada Xiaomi sürpriz etmədi. Bütün yeni modellər 5020 mAh-lıq və 33 W-lıq cəld şarjlı bankalar əldə etdi. Ekranın enerji effektivliyini nəzərə alsaq, bir zaryatkada smartfon çox yaşayacaq. Smartfonların hansı yaddaşlı olması sizin gözünüzün qabağındadır. Bu smartfonların bazı modellərində belə RAM 6 GB-dır. NFC funksiyası bütün smartfonlarda var, tək Redmi Note 10-dan başqa. Bilirəm, bizdə dünyaya inteqrasiyası çox zayıf gedir. Bizdə bu funksiyaya hələ də Wi-Fi deyənlər var. Amma bizim məqsədimiz nədir? Sizi maarifləndirmək. Bundan başqa Xiaomi Redmi Note 10 S modelini təqdim etdi. Bu versiya haqqında info sınıtlarda heç bir məlumatlar yox idi. Zənnimcə bu Xiaomi'nin eksperimentidir və Xiaomi bununla qabağa getməyi düşünmür. Çünki bu modellə bağlı çox suallar cavabsız qalıb. Xarici görünüşləri bütün modellərdə eynidir, amma içlikləri isə tam fərqlidir. Ekran eyni olsa da tezlik kəsilərək 60 Hz olub. Prosesorunda da dəyişiklik edilib. Buna minus demək olmaz. Çünki hamı bilir ki, MediaTek Helio G90 tip prosesorunda olan Redmi Note 8 Pro necə bomba bir smartfondur. Burada isə Helio G95 prosesorundan istifadə olunub. Bu prosesor G90T-nin daha da təkmilləşdirilmiş bir versiyasıdır. Kimlərəsə mənim dediklərim anlaşılmaya bilər. Sadə dillə desək, oyunlarda bu prosesor işinə çatan olmur.
Təbii ki, orta büdcəli segmentdə. Kameralarda sünnət edilib. 108 megapikselli kamera əvəzinə 64'lük fotomatrisə bu versiyalara tətbiq olunub. NFC dediyim kimi AD not onları çıxmaqla bütün yeni Redmi'lərdə var. Bax, mən bunu anlaya bilmirəm. Nəyə görə maya dəyəri 2 dollara olan bu çipləri bütün Redmi not onlara yerləşdirməyiblər? Amma yox, zənnimcə Redmi not onlar bir-birindən nə ilə fərqlənməliydi axı? Bu bir balaca sarkazm idi. İndi isə adi notonlardan danışaq. Bu smartfonlar haqqında başqa nə demək olar? Bütün məlumatlar demək olar ki, sizə təqdim etdim. Amma az məbləğə Super AMOLED displeyin olmasını saymasaq. Ekran tezliyi və rəng palitrası dəyişdirilib. Narıncı əvəzinə firuzəyə rəng olacaq. Kamera isə 48 megapikselli olub. Əvvəl də dediyim kimi bu versiyada NFC yoxdur. Lakin stereo səslənməyə və böyük akkumulyatora əl dəyilməyib. Bundan başqa bu smartfona 678-ci əcdaha gətirilib. Əvvəllər bu prosesor heç bir smartfonlarda istifadə olunmayıb. Bu, orta büdcəli segment prosesorudur. Bu smartfonun başçısı olan 675-ci əcdaha qədim Redmi Note 7 smartfonlarında istifadə olunub. 678 isə 675-ci əcdahanın nisbətən təkmilləşdirilmiş versiyasıdır. Smartfonun qiymətini nəzərə alsaq, bu normal sayılır. Yox, əgər bu prosesoru Pro versiyalara yerləşdirsəydilər, bax, bu smartfonlar zibil olardı. Kimsə deyə bilər ki, bu nə smartfondur? Amma aşağı qiymətə görə bu əla smartfondur. Təqdimatda daha bir model göstərildi. Bu modellər haqqında əvvəllər heç bir infosuntlarda məlumatlar yox idi. Bu, Redmi Note 10 5G modelidir. Əlbəttə ki, qlobal bazar üçün ucuz 5G smartfonlarını təqdim etməsəydi, Xiaomi olmazdı axı. Bu versiyada azacıq dizayn dəyişdirilib. Özünüz seçin, hansı dizayn sizə daha çox xoşunuza gəlir. Note 10-ların dizaynı yaxşıdır, yoxsa Note 10 5G-nin? Bu smartfonlar haqqında məlumat o qədər də çox deyil. Və bütün məlumatlar sizin gözünüzün qabağındadır. Sadəcə MediaTek Dimensity 700 prosesorunu qeyd edə bilərəm. Görəsən bu cihazı keçən il niyə görə təqdim etməyiblər? Realme-dən olan eyni tipli modellər çoxdan bazara təqdim olunub. Bu smartfonun samolyot olub olmamasını deyə bilmərəm. Yəqin ki, bu smartfonlar pulu az olub, lakin 5G smartfonları istəyənlər üçün nəzərdə tutulub. Amma ki, bizim ölkə üçün bu lazımsız bir gadgetdir. Çünki 5G. Davam edək. Bu smartfonun bizim bazara gəlib çatacağı barədə nəsə deyə bilmərəm. Redmi Note 10 5G smartfonsuz bir təqdimat idi. Buna biz smartfon anonsu deyək. Smartfonun satışı barədə heç bir informasiya yoxdur. Demək olar ki, Redmi Note 10-lar haqqında bütün informasiyanı sizə verdim. Amma yox. Yəqin ki, siz düşünmədiniz ki, mən qiymətləri demədən sizinlə sağolaşacağım. Deməzdim ki, bu qiymətlər çox şirindir. Yəqin ki, yeni ekranların gətirməsi ilə Xiaomi öz qiymətlərinə yenidən baxmalı olub. Amma mənlə razılaşacaqsınız ki, bu qiymətlər çox normaldır. Biz 1-2 ay gərək gözləyək. Bu axı Xiaomi-dir. Qiymətlər 1-2 ay öz yerini tutacaq. İndi isə sürprizin ikinci hissəsi. Grafon yeni uduş kampaniyasını elan edir. Redmi Note 10 Pro smartfonları qazanmaq istəyənlər yaxın otursun. Bu uduşun əsas şərtlərini deyim. 1. Grafon YouTube, Grafon Instagram, Grafon TechNews Telegram kanallarına abunə olmaq. 2. Bu videonu like etmək. 3. Bu videonun altında komment yazaraq öz Instagram və Telegram akkauntlarınızı qeyd edin. Bu videonun altında 6000 komment olduqdan sonra qalib təyin olunacaq. Hamınıza uğurlar. Zənnimcə çox gözəl maraqlı bir video alındı. Nə isə xoşunuza gəlmədisə, bunu komentlərdə yaza bilərsiniz. Bizim Facebook, Instagram, Telegram və Twitter səhifələrimizə də abunə olmağı unutmayın. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmaq.